Hörmətli izləyicilər, xahiş edirəm videoya baxmazdan əvvəl Gürbulaq 100 kanalına abunə olasınız. Videoya baxdıqdan sonra like etməyi də unutmayın. Bugün ayın 7-si Xocalıdan izləyicilərimi salamlayırıq. Maşallah olsun. Yenə sıra cəmiyyəm çəki kimi turpanın başında. Allah var eləsin. Məzahirəm, xoş gəlirsiniz. Məzahirəm, sıra cəmiyyənin Azərbaycandan, Bakıdan, Avdalıdan qonaqları var. Qonaqlarınız xoş gəlir. Hər kəsi Xurcu restoranına bu gözəl tatlardan dadmağa dəvət edirik. Qonaqlarımız xoş gəlir. Həmi xoş gəlir. Var olasın. Həmişə yeyib içməkdə. Sağ olun, sıra cəmiyyəm. Sağ olun, məzahirəm. Eşk olsun Xurcu restoranına, qonaqlarımıza. Suracamı, məzahirəm, həmçə olduğu kimi Xurcu restoranında. Hər gün saat 6-dan sonra Xurcu restoranında Aşıq Mübarizin canlı ifaları. Hər kəsə Aşıq Mübarizin canlı ifalarını izləməyə Xurcu restoranına dəvət edirik. Maşallah olsun.